Hazırda hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin sularda xilas etmə dəstəsinin 5 qrupu və kənd cəmaatı cəlb olunub. Axtarışlar davam edir. Hadisənin üzərindən 4 gün keçməsinə baxmayaraq, bugünə kimi heç bir nəticə əldə olunmayıb. Qeyd edək ki, hadisə Kürçayının Ağcabədi rayonu Nəcəfqulubəyli kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Zərdab rayon Qoruqbağı kənd sakini Süleymanov Vaqif Tahiroğlu ailəsi ilə birlikdə özünün işlədiyi Kürçayının kənarındakı motorxanaya istirahətə gəlib. Bu zaman onun 6 yaşlı qızı 2018-ci il təvəllüdlü Süleymanlı Səma Vaqif qızının ayağı sürüşərək suya yıxılıb. Bunu görən uşağın atası Süleymanov Vaqif qızını xilas etmək üçün onun ardınca suya tullanıb. Nəticədə ata və qızı suda boğulub. Hadisə uşağın anasının gözü qarşısında baş verib. Hazırda aidiyyatı qurumların əməkdaşları kənd cəmaatı ilə birlikdə axtarışlar üçün səfərbər olunublar. Ailə isə artıq 4 gündür ki, suda batanların cəsədlərinin tapılmasını gözləyirlər.